Dırnaq yemə səbəbləri ilk öncə psixolojidir və altda yatan uşağın gərginliyi, evdə olan valideyn münasibəti, rahatsızlıq, əsəb, hirs, aqressiya, nə isə əldə edə bilmir, onun hirsini çıxa bilər. Yəni, uşağın düşüncəsindən asılı bir şeydir və uşağa olan münasibət, valideyn uşaq münasibətindən çox şey asılıdır. Uşaq əgər istəyi düzgün yerinə yetirilmirsə, valideynlə münasibət düzgün şəkildə qurulmayıbsa və bu stresə səbəb olur və ailədə həmçinin ata-ana münasibətləri də uşağa təsir edə bilər və uşağın öz yoldaşları ilə, əlaqələri ilə bu münasibət uşağa dırnaq yeməyə səbəb ola bilər.